Tarixin səhvələrini vərəqlədikcə ermənilərin Azərbaycan torpaqlarını talan etdikləriyle yanaşı, həm Qərbi Azərbaycanda, həm də Qarabağda bir çox yer adlarını dəyişdiklərini görə bilərik. Buna bir çox sübutlar da var. Xankəndinə Stepanakert, Şuşanı Şuşa olaraq adlandıraraq tarixi dəyişdiklərinə inanırlar. Amma burada da yanılırlar. Gördüyünüz bu xəritə 1901-ci ilə aiddir və Edvan Stanford tərəfindən tərtib olunub. Bu xəritədə ərazilərimizin adları olduğu kimi qeyd olunur. Ağoğlan, Xankəndi, Şuşa. Ermənilər Azərbaycana məxsus tarixi abidələrin, hətta çayların belə adlarını dəyişdiriblər. İkinci Dünya müharibəsində faşistlər belə işgal etdikləri ərazilərin adlarını dəyişdirməklə məşğul olmayıblar. Azərbaycan toponimlərinin saxtalaşdırılması ermənilərin bütün sahələrdə terrorçu, işgalçı, saxtaşar olduğunu aydın şəkildə göstərən faktlardan biridir. 1799-1878-ə qədər bu rusların tərtib elədiyi Qafqaz diyarının xəritəsidir. Və Gürcücə də yazılıbdır, deməli rus dilində də yazılıbdır. Xəritənin tarixi, siyasi əhəmiyyəti nədən ibarətdir? Həmin dövrdə qeyri-azərbaycanlıların, qeyri-türklərin tərtib elədiyi bir xəritədir. Və xəritədə biz hansı yer adlarını görürük? Xanstva Şuşinski. İl-Qarabağski, yəni bu Qarabağ xanlığının yaxud Şuşa xanlığının deməli coğrafiyasını göstərir. Onun yanında İrivanski xanstva, yəni baxın, Yerivan deyil, İrivanski, İrəvan xanlığının ərazisidir. Bu göl isə məşhur Göyçə gölüdür. Yazır, nə yazır? O zirə Göyçə, Cənubi Azərbaycan da daxil olmaqla, qonşu Türkiyədir, İrandır, Gürcüstandır, hamısının öz əksini tapıb. Bəs hardadır burada Ermənistan? 923-cü il. Suala cavab tapmaq çətin yox, mümkünsüzdür. Çünki tarixi xəritələrdə Ermənistanın adı belə yoxdur. Bu kimi yüzlərlə, minlərlə xəritələr var ki, həm Qarabağda, həm də Qərbi Azərbaycandakı toponimlərimizi sübuta yetirsin. Lakin erməni tarixçiləri faktlarla sübut olunmuş Azərbaycan toponimlərini nə görür, nə eşidir, nə də danışır. Xan kəndi sözünün mənasını gəlin baxaq. Xan kəndi nə deməkdir? Xanın kəndidir. Bu xan ailəsinin istirahəti üçün tikilmiş bir kiçik bir şəhər idi. Və bu şəhəri salan zaman Rusiya imperiyası tərəfindən rəsmi kağızda sənədlərlə Qarabağ xanlığının Mehdiqulu xanımı, Pəricahan xanımı bu rəsmi sənədlərlə mülkü hesab olunub. Ermənilərin Qarabağı Artsax adlandırması yalnız özləri və onların bəzi havadarları tərəfindən qəbul oluna bilər. O da ki, müvəqqəti. Vaxt gələcək, bütün dünya ictimaiyyəti Azərbaycanın Qarabağda və Qərbi Azərbaycandakı şəhərlərini, tarixi abidələrini, çaylarını, göllərini əsl tarixi Azərbaycan adları kimi səsləndirəcək. O günlər çox da uzaqda deyil.